Vegetarianlıq bir növ qidalanmaya olan fərqli baxış tərzidir. Vegetarianlar heyvanların da canlı insanlar qədər bu dünyada yaşamaq haqqı olduğunu düşünürlər. Onlar heyvan əti yeməməklə onların haqlarını qoruyurlar. Vegetarianların özləri də qəbul etdikləri qidalardan asılı olaraq müxtəlif qruplara bölünürlər. Balıq yeyə bilən vegetarianlar. Onlar balıq ətini yeyir, amma toyuq və digər qırmızı ətə sahib olan heyvanların ətlərini yemirlər. Qırmızı ət yeməyən vegetarianlar. Onlar süd, süd məhsulları, balıq və toyuq əti yeyir, amma qoyun və digər iri boynuzlu heyvanların ətlərini yemirlər. Yumurta və süd içən vegetarianlar. Onlar yumurta və südlə qidalanırlar, lakin heç bir heyvanın ətini yemirlər. Yumurta yeməyən, amma süd içən vegetarianlar. Onlar heyvanın nəsli kəsilməsin deyə onun yumurtasını və bütün növ heyvan ətini yemirlər, lakin süd içirlər. Yumurta yeyən vegetarianlar. Onlar yumurta yeyirlər, amma heyvan əti və süd içmirlər. Yalnız tərəvəzlə qidalanan vegetarianlar. Bu cür vegetarianlar heç bir heyvani qidalardan istifadə etmir. Yalnız meyvə və tərəvəzlə qidalanırlar.